Bəs sənin öz şəxsi həyatın, sevgin? O mənim ürəyimdədir. Gedəndən sonra basdırmışam. Qorxma Yaz. Sən dünyanın ən yaxşı atası olacaqsan. Bundan sonra birinci onu fikirləşməliyik, qorxularımızı yox. Bunun nə iş var deyirəm bu evdə? Naz, mənim başqa yolumuz yox idi. Amma mən sənin bu evə qayıtmağını layiq bildim. Yəni Kənan Gülşən gedirsə, mən də gedəcəm. Sən də danışırsan Kəmran, ciddi sən? Məhkəmə günü təyin olunub. Şahmur müəllim, axı ki xanımı tapdıq. Əlimizdədir. Ata Ocağı, 5 aprel, saat 22-də, Xəzərdə.